Necə ki Həzrət Əli (əleyhissalam) Kumeil duasında bülür ki: "İlahi və Rəbbi, mən liğəyrik. İlahi Allahım, mənim Rəbbim. Məlim səndən başqa kimin var?" Və ya başqa duasında deyir ki: "Ya men lahu dunyā vəl-əxirə, irhammən. Laysa lahu dunyā bel-əxirə." Ey dünya və axirətin Allahı, rəhmet o adama ki, onun nə dünyası var, nə axirəti var. Dünyada sənin də Allah, axirətdə sənin də. Dünyanı da sən vermisən, axirəti də sən versən. Mənim heç kimim yoxdur. Mənim kimim var? Bir dənə sən varsan. Səndən başqa heç kimim yoxdur ki, mənə rəhəm eləyə biləcək bir dənə sensən. Komail duasından bir neçə sətir yazmışam, oxuyum canadlarımızın huzuruna. Buyurur ki, və la yumkinul feraru min hukumatik. Sənin hökumətindən qaçmaq mümkün deyil. Səlen hakimiyyətün altından qaçmaq mümkün deyil. Mümkündür? Allahın hakimiyyətinin altından qaçmaq olar? İmamımız İmam Hüseyn əleyhissalamə belə nəfər dedi ki, "Ağa, mən namaz da qılmaq istəyirəm, qoruc da tutmaq istəyirəm. Bunları dələyməysə günah də eləmək istəyirəm. Günah də eləmək istəyirəm. Siz çox eşitmisiniz bu hədisi? O aməllər də eləməyisən, bu aməllər də eləməyisən. İmam dedi ki, "İmama bunun bir yolu var." İndi yadımlar şəhnələri deyim də. De. Dedi bunun bir yolu var, Şəhmir. Onları deyim, bular deyim, onlar. İmam dedi, var, yolu var. Yolu budur ki, Allahın mülkündə gəzmə, çıx Allahın mülkündən. Nə günah eləmək istəsən elə. Adam baxdı ax Allahın Allahın mülkündən çıxma. Hə, hər yer Allahın mülküdaxı. Dedi Allahın verdiyi havanı udma, nə istəsənsən elə. Allahın verdiyi rozunu yemə, nə istəsən elə. Ərzəm hözrət dedi ki, Ölüm mələyi gəlir gələcək ya sənin canını almaq. Onda da deyə də mən ölmürəm. Yer çıxıb ged burdan. Nə istəsən elə. Gördüyüm mümkün deyil. Bunları eləmək olmaz. Və la yumkinul firaru min hukumatik. İlahi sənin hüqumətindən qaçmaq mümkün deyil. Əllahumma ay məlim Allahın Əli Əleyhissalam bu sözləri mənim dilimlə deyir. Öz adından demir. Ərzət Əleyhissalam günah eləyib məsum ü mütləqdir. Maşallah Cihanı etiqad yəsisidir. Amma bilir ki mənim kimi milyonlarla günahçı var. Goy danışanda Allahla bu sözlərlə danısınlar. Allahumma ay mənim Allahım la ajidu lizunubi ghafira. Günahlarımı bağışlayacaq birini tapmıram. Vela liqaba ihsatera. Eyiblərimi də örtəcək birini tapmıram. Vela li şey'in min el qabih min əməli el qabih bil hasani mubaddala pis işlərimi yaxşıya çevirəcək birini tanımıram, tapmıram, geyrək səndən başqa. Yalnız sən bağışlayırsan, yalnız sən mən əyiblərimi örtürsən, xalqa məni rüsvan eləmirsən. La ilaha illa ent. Səndən başqa Allah yoxdur. Subhaneke, paksan və bihamd ki, həmd olsun sənnə. Vələm tu nəfsə. Mən özüm özümə zülm eləmişəm. Mən özümə zülm eləmişəm sambarşırsan, sən, sən rəhmət edirsən, sən ruzi verirsən, nemət verirsən, əf edirsən, evlərin üstünü örtürsən, heç kim məni elə dilərimləm tanımır. Hamsını eləyənsənsən. Allah hamsını bu cünnə gözəlləşdirənsənsən, Alləhumma mən. ay mənim Allahım, molaş, ay mənim mövlâm, ağam, kəmmimin qəbihini sətərtə. Mənim nə qədər əyiblərimi örtmüsən? Vekem men fadihin min al-balayi agalta. Nə qədər bəlalar gələrdi mənim üstümə, o bəlalardan mən uzaqlaşdırmısan. Vekem men isarin vaqaita. Nə qədər xəta, sülüşmələrimin qabağını almısan. Vekem men makruhin dafa'ata. Nə qədər xoşa gəlməz şeylər mənə üz gətlib onlar məndən uzaqlaşdırmısan. Vekem men sana incamelin ləstu ehlan lahu naşarta. Nə qədər gözəlliklər var ki, mən onların heç birinə layiq deyiləm, amma sən məni elə tanıtdırırsan cəmaata. O gözəlliklərlə tanıtdırırsan məni. Halbuki mən onların əhli deyiləm va. Şəmmən sənə nə qədə təriflər var, cəmillər var, gözəlliklər var. Ləstü əhlənhu deyiləm ona layiq nəşərdə, amma onu məni o gözəlliklərlə tanıtdırırsan xalqa, cəmata. Və xədatdən dünya bəğrur ha. Dünya məni qürur və aldadıcı şeylərlə yoldan çıxartdı, azdırdı və nəfs-i bi xiyanəti ha. Və nəfs-i mən, bu nəfsim məni xəyanət eləməyə vadar elədi və mitali, mitali, yəni günə-günə satdım. Bu gün sabah dedim, bu gün sabah dedim tövbədən uzaqlaşdım. Nə qədər əməllərim mən özünü deyir. Və la, gör nə deyir ağa? Elə elə, elə söhbət edib Kumel duasında. Birsiz necə hər tərəfli danışıb Allah təbarək və təala ilə. Bəzən özün pisdir, bəzən Allahın kərəmindən danışır. Bəzən Allaha da bu işdə çıxardır ki, sənin mehribançılığına söykəlim günah elədim. Hər tərəfli danışıram. Və la tu'acilni bil uqubəti ələ ma əmiltu fi xalbatə. Məni heç kim görməyəndə günahlar elədim ha. Ki heç kim məni görmür ki. Xalbəttə günah elədim. Utanmaq hissi məndən uzaqlaşdı. Cəmiat məni görmür, fikirləşdim, günahlar elədim. Mənimdir xalbətdə elədiyim günahlarıma görə məni məni, məni tənbih eləməyə, məni cəzalandırmağa tələsmə mənim Allahım. Sözə bax. Tələsmə məni xalbətdə elədiyim günahlarıma görə cəzalandırmağa. Tələsmə. Vəqait atəy tükə. İndi necə gəlmişəm sənin qabağına? Ya ilahi, gəlmişəm bəd təqsiri və israfı ala nəfsini. Özmə elədiyim zülümlərdən, elədiyim günahlardan, çirkin-çirkin əməlləri eliyəndən sonra yenə gəldim sənin qabağına. Yenə gəldim sənin huzuruna. Muxtəzirəm. Necə gəlmişəm? Bax, bu gecə belə gəlməli lazımdır. Muxtəzirəm. Üzürlü gəlmişəm. Na demən, peşman gəlmişəm. Munkəsirəm. Ürəyim sınıb gəlmişəm. Ürəyi sınmış halda gəlmişəm sənin huzuruna. Allahumma qabbal uvri Ay məlim Allahım mənim üzrümü qəbul elə. Mən bu gün üzr gətirməyə gəlmişəm. Gəlmişəm üzr gətirməyə. Məndən üzr istəmək idi. Mən peşman olan halda üzr istəyirəm. Səndən istədiyim nədir? Səndən istədiyim budur. Mənim üzrümü qəbul elə. Necə üzr istiyiyməy gül ki dilim lal olmuş. Qorxuram əfv edəsən bir də xəqəqət verəsən. Bağışlanma, bağışlamağın mən də mənə xəqəqət ver razıyam istəyirəm. Dilim laldı. Dilim gəlmir. Elədiklərimə müqabilində, elədiklərimi müqabilində sənin qabağında danışmağa dilim gəlmir. Utanıram, həyərlənirəm, xəcəliyə çəkirəm. Amma mən bunu eləməsəm aqibətim pis olacaq. Gəlmişəm, yenə deyirəm ki, sənə necə üzr istəyim? Dilim lal olmuş. Ki sən məni bağışlamaqla əf eləyəcəyəyə inanıram. Bir nəfər var imiş gecə durur zikr edilmişdi. İndi bilməm olub olmayıb amma mənası elə ibrətamızdır. Gecə zikr edirmiş. Gecə qalxıb deymiş: "Ya Allah, ya Allah, ya Allah." Bilirsən nə var? Nə hələvət nə, nə şirinliyi var bunda? Sən Allah deyəndə həm o tərəvət sənun ən kiçik kapılarına qədər gedib çatır. Gecə "Ya Rəbb, ya Rəbb, ya Rəbb" Hər gecə bunu deyirmiş, hər gecə zikr edirmiş. Şeytan vəsvəsə edir ona. Bir heç bir dəfə eşitməsən desən, bəli, nə istəyirsən. Labbek, həman bəndən. Heç bir dəfə eşitməsən. Şeytandır da vəsvəsə edir. Elm adamı ki, deyir ki, möminəmisiniz. Dirə hə, düz düz etməyə cavab vermir. Bir növ küsr Allahdan. Heç cavab vermir bir dəfə. Bəli də demir mənə. Yox da girir, nə olur bilmirəm. Axır ah, ki buna belə deyirlər ki, dərdi eşq et o kəməndl lütfəmast, zikri həliyə rəbb et ləbeyk ma'st. Sənin dərdin, eşqün dərdinin tələsi elə mən idim. Hər dəfə yarəb deməyin elə mənim bəli deməyim idi. Mən sənə icazə vermişdim, sən mənə yarəb deyirdin. Elə mənim bəli idi, ləbeyk idi. Mən, id, id. mən icazə vermişdim, sən qalxmışdın. Məni çağırırdın. Məmin başa düşür axı rüküdən qayıdandan sonra səmiəllahu limen hamideh ifadəsini niyə işlədir orada? Onu Allah deyib salıbdı o namazda düzdür. Onu kim salıb namazda? Sən rüküdən qalxandan sonra ayağ istə tam dayanandan sonra deyirsən səmiəllahu limen hamideh. Allah mənim ona elədiyim bütün həmdləri eşidir. Onu sənə kim öz ağlıva gəlib deyirsən orada? Yoxsa bu bir qanundur ki, ilahi qanundur. Allah salıb elə onu ora. Sənin dilindən dilizdir sənə, sənin dilindən sənə didizdir özü ki, eşidirəm ha nə deyirsən ha. Qulağa sına məsən nə deyirsən ha, Subhanallah deyirsən. Subhana rabbiyal azimi və bihamdih deyirsən. Tilavət qoyursan. Arzəm be huzurru ki də Subhana rabbiyal a'la və bihamdih deyirsən. Qunut tutursan, eşidirəm ha mənim huzurumdasən.